Ya işte 4'te 5. O vaxt ümumiyyətlər belə deyək de, daha çox modda olan variantlar biri İspan müdafiəsi idi, İspan oyunu. Müdafiəsi deyəndə daha doğrusu İspan oyunu. İkincisi de vəzir qamıtı idi. İndi bu vəziyyətdə ümumiyyətlə D4, D5 deyək ki, bunu seçebilirsin bu yapa. Fil F4. Bu hansı variantı kim deyər? Tamam, işte yazdım da. Vəzir qamitində belə deyək de, bəzi variantlar var. Bu hansıdır? Tamam, D4, D5, fil F4. Ümumiyyətlə, elə bizdə də uşaqlar çox oynayır da. yazmamışsınız da London. Bu London variantıdır. Ümumiyyətlə, belə deyək də. Burada D4, D5, nə bilim, at F3, fil G5-dən var. D4, D5 birbaşa G3-dən vardır. Bunların hamısı ayrı-ayrılıqda bir variantdır. D4, D5, fil F4 variantı London variantıdır. Burada ağlanan əsas ideyası nədir? Bunu belə deyək, əsas planım nədir? E3, C3, at F3, at B2, fil D3. Yəni bu demək olar ki, hamımıza qarşı oynayıblar və yaxud da bu variantı ağlanan oynayan varsa hamınız oynamısınız. Buna görə bu biraz məşhur variantdır. Debit hissəsinə diqqətlə baxın. Buna qarşı biraz da qarlar necə oynamalıdır? Gəl at F6. Ağlar oynayır at F3. Ağlar belə deyək de, bu variantı seçəndə Y3, C3 gələndən sonra biz ki, ağlar belə deyək de, biraz sıxışmış variantlar. Y3, C3. Qarlar bunun qarşılığında Y5, C5 beləsini hücuma keçməlidir. Y5, C5 hücuma keçəndən sonra ağlar qoyacaq Y3, C3. Qaralar yəqin hardasa Y5, C5. İndi Y5 yox, hardasa C5 hücuma keçəcək. Y5, C5 hücuma keçəndən sonra qarlar D-C vurub C4 gedişin belə deyək de, planını kesitəcək. Bu variantın əsas ideyaları budur. Buna görə də gəlir G6, E3, C5, C3. Ağlar öz planı hələ ki kesdi. G3, C3, at D2, fil D3 belə eyni qaydada davam edir. Gəldik burada at C6. Burada birbaşa vəzir B3 olmaz ki, vəzir B6 keçinə vəzir B3 vardır ki, burada vəzir B3-ə AB var ki, A xəttində ağlanan belə deyək, əks oyunu var, hücum ola bilər. Ona görə vəzir B6-ya vəzir B3 var. Burada əgər C4 geyişində fil vəzir C2 qayıdır ağlar. Belə deyək, həm B2 qoyuram, həm də C8-dəki fil hazırda heç bir iş görmür. Bu variantda ağlanan xeyrinədir. Ona görə birbaşa vəzir B6 olmaz. Burada at C6 gəlmək lazımdır. D4-də birinci təzyiq gəlir. Ağlar gəlir fil D3. İndi gələ bilərik vəzir B6. Bunun fərqi nədir? İndi isə belə deyək, at C6 fil D3-dən sonra vəzir B6 gəlmənin fərqi nədir? Birincisi buna baxaq ki, ağlanın burada bir neçə xodu vardı. Ki burada elə dediyimiz kimi vəzir B3 gələ bilər. Vəzir B3-ə artıq burada ağları qarılan belə bir geyişi var C4. Vəzir B6 AB. Burada ama C4-də biz D3-ə daha doğrusu templə hücum elədiyimizə görə fil harası çəkilsə növbəti geyiş gələcək B5, B4 və belə deyək de, A xəttinin güclü bir hücumumuz başlayacaq. Buna görə vəzir B6 burada rahat vura bilməz. B3 siyasa bu görünür burada. C3 piyadası çox zəif qalır. Gələcəkdə bu bizim xeyrimizədir. B3 ümumiyyətlə mövqe səhvidir burada. Başqa B2 qorumaq üçün vəzir D2 gələ bilər. Bu da aydındır ki, atın D2-yə çıxmağa burada yolunu kəsir. Buna görə at D2-də gəlmək istəmir. Vəzir D2-də gəlmək istəmir. Bir de ağlan burada vəzir C2 kodu ola bilər. Vəzir C2 koduna burada da qeyd edirəm ki, normal görünsə də qarlar burada C-də vura bilər məsələn. Daha doğrusu birinci gələn fil D7, sonra top C8 və növbəti geyiş adısı C-də at B4. Belə geyişlərimiz, belə təhlükələrimiz olacaq. Ağlar məcbur qalıb vəzir E2 falan çəkəcək at B4 gəlmədi. Bunda da belə deyək, ağlar temp itirdiyinə görə bu varianta getmir. Bir de en sonuncusu oyun vaxtı da oynanılıb ki, belə bir geyiş var. Ağlar gəlir vəzir C1. B2 piyadasını qoruyuram. Fil D7. Qala qurma. Top C8. Dediyimiz ideyalar haradası olacaqdır. C-D, C-D, at B4-də. At B2.
Fil 7. Yaxşı, ağlar nə oynayır burada? Gediş ağlarında ağlarla ne oynuyorsunuz ve belə deyək, hansı məqsədlə? Yedir gələrəm, son 25 şah cinanda hücumə keçəm. İlkin, sənin səsin həmişə uzaqdan gəlir biraz. Ne deyirsən? Mən gələrəm 7, məqsədlə 25 şəhəm və şah cinanda hücumə keçəm. 7-4-ü özün tutam ki, D-yə vursam nə var orada? D'ye sonra da necə? At G4. C'də? At F6. C'yev. Mən fil G'yi etdim ya, qaytardı ki. Nəyi qaytardım? Fil G'yi etdini. Ərim dəyib ki, belə dövəcək. Mən deyə bilərəm. Deyə bilərsən. Mən top B1 gələrəm. Çünki vəzirimi oyuna çıxa bilim. Və topu, qara topun xəttindən çəkə bilim. Ay, sağ ol, düz. Ağlar oyun vaxtı burada cavab top B1. Bu geyiş düzdür. Birinci, ağların bu variantda əsas planı nədir uşaqlar? Ağlar istəyir ki, həmişə bu variantda at E5 gəlsin. At E5 gələndən sonra, belə deyək də, daha sonra D2-dəki at F3-ə gəlsin. Hazırda at E5 gələ bilmir. Vurub, sonra D4-ü vuram. Yəqin ki, görürsünüz. C-D, 7, sonra D4 təhlükəsi var. Buna görə ağla birinci yer top B1. Və sonra növbət geç, vəzirimi çəkəcəyim D1-ə. Bundan sonra at E5 rahat çıxa bilərəm. Vəziri belə deyək də, C xətindən, topu xətindən çıxa bilərəm. Hazırda B2-yi qurdum. Qarlar tez oynayır qala qurma. Vəzir D1. Top F-D8. Figurlarımızı belə deyək, mərkəzləşdiririk. At E5. Yaxşı, yenə də qarlarla nə oynayarsınız? S4 sonra vəzirə 5 olar. S4 vəziyyəti bağlamaq nəsli nə qədər düz olar burada? Bütün figurları yığmışsan mərkəzə axı, sonra da mərkəz bağlayırsan. Yəni, normal vəziyyətə qiymət verin. Sizə, belə deyək, hansı plan keçirsiniz? Düzgün plan hansıdır? Yenə deyirəm, bir çoxunuz bu variantı ağından oynayırsınız. Oynamayanda, belə deyək, qaranla ağı qarşı oynayır. Mən
6 vəzirə 7 sonra B5 fikirləşirəm. Ola bilər o plan. Yox, çox belə deyək də gec plandır. Elə bir niyyət olsaydı qarların məlum elə C4 gəlib nəsrin dediyi kimi əvvəlcədən vəzirə 5, B5, B4 belə fikirləşərdi. 6 B5, 6 vəzirə 7 B5 yoxu çox uzundur. Özü də nə verir belə deyək də nə əldə edir qaralar. Figürü geri qatsam, B5, B4, daha hələ ki heç nə yoxdur. Bugün kim var dəstə? Məlim, at Y8, F6, Y5 olar. At Y8, F6, Y5. At Y8, F6, Y5. At Y8, vəzir H5 edirəm də birbaşa. Vəzir düşdü bu. Məlum, məndə internet kəsildi. O plan ola bilərdi. O plan yox, Sadiq. Niyə? 6 B5 ümumiyyətlə 6 vəzirə 7 B5. Yəni, hazırda nə isə əldə eləmirsən, axısən burada? B5, B4. Yəni, nə isə yaratsın. Necə? At Y5 qırıb, sonra at Y8, F6. At Y5, sonra nə? Sonra da At Y8, məqsədən F6. Məqsədin nədir? D4 piyadasına təzik göstərir. At Y5 vurmaq lazımdır burada, düzdür. Vuruq At Y5, ağlar əlbəttə ki, D-yə vurmalıdır. Fil Y5 də olar, indi D-yə vəzir atı çıxardı ki, vəzir H5 seçəlsin. At Y8 məcburu xoddur. Və bu vəziyyətə qiymət, belə deyək, qiymət verən də bu At Y5-in dəyişməyin qarlara xeyri nə idi? Əsas bu deyildi, dəyiş filmimiz B5-dən çıxacaq oyuna. Və əgər biz bu filləri dəyişə bilsək, deyildi, dəyiş filindən deyil üstəki fili. Belə deyək, onda bilərik ki, qarlarda böyük üstünlük var. Əgər bu filləri dəyişdirə bilsək. Ağlar oynayıbdı vəzir H5. Gəlməliyik burada F5. Yaxşı 7-dən matı bağlayaq. Yaxşı, yenə də gediş ağlarındır. Ağlar nə oynasın burada? Mən internet getdiyinəm, nəsə soruşmuşuz? Gediş ağlarındır. Məlum, atı fil, sonra atı yəbəş oynaya bilər. Necə? Atı fil, sonra atı yəbəş. Yəni, atı fil çıxıb, sonra da yəbəşə gələndə... Birincisi, atı fil gələn fil B5, atı yəbəşə də fil C5 vura bilərəm. Fili dəyişdirəndən sonra D3-də var. Məlum, at F3.
Fil B5 gələndə fil J5. At F3 fil B5-ə nə? Fil B5-ə fil J5. Fil J5. Tak. Bir dəfə gəlirəm J6. Vəzir H6. Vəzir H6. Bax, belə də gələ bilərəm də vəzir H6-ya. Fil F8. Vəzir H4 tutam ki, vəzir harası qasanda gəlirəm top D7. Bunlar sadece görünen variantda, tam səhv olarak səhv də düzü deyə bilmirəm. Məlim, şah 1 F3 Y4 olar. Şah 1 F3 C4. Ümumiyyətlə biz necə deyim, o planı görmüşsə bütün hamısı ola bilər. Şah 1 F3 C4 olar, at F3 C5 də yaxşı olar. Sadəcə indi dedim axı, baxın Qarlan D7-də fili oynamır. Hazırda bu fili aktivləşdirmək istəyir, fil B5 gəlmək istəyir. Oyun vaxtı oyun vaxtı səhv oynadı. Düzgün gediş burada olmalı idi. Belə deyək, yer at F6-dan sonra gəlməli idi vəzi Y2. Ki fil B5-dən oyuna çıxa bilməsin. Burada özü haradasa bərabər vəziyyətdə indi bilmək olmaz oyun idi. Kim udacaq? Bu oyundan asılıdır. Vəzi Y2 yəni əsas B5 xanasında fili buraxmırdı burada. Və oyun vaxtı da qarlar səhv oynayıbdı. F5-ə durub gəlibdi burada top F-Y1. Nə oynayaq? Tamam, fil B5 gəlmək lazımdır. Düzdür, fili dəyişdirək. Ağlar oyunu fil C2. Vəzir 6. A2-yə hücum edirəm. Ağla gəl top A1. Ağla top A1-dən sonra həm A2-ni qoruyur, həm də fil D3 C2-nə ki, oyun vaxtı ilə fil D3 oynanılıbdır. Fil D1 qaçmağa imkan yaradır. Fil D3. Fil D1. Tak. İndi yaxşı, qaralardan yenə fikirləşək. Necə, belə deyək, oyunu davam elətdirərsiniz. D4 oynamaq olar. D4? Bəli. D4-də ilk baxışdan yox, atəfiç yox, da orada bir başa. D4 oynamaq istəmirəm. Bir saniyə. Ağlan figurları hamısı sıxılıbdır. Mənim figurlarım belə deyək ki, yavaş-yavaş
çıxır hücuma, fil B5, fil D3 kimi geyişlərlə. D4 geyişlə vəziyyət tam açılır, həm də ki F4 fili oynamırdı, biraz aktivləşir geyişlə. Gələrim C6. D4-də bir sənə oynamalar, nəsələn, vuraram, vuraram hamısının, top D4 burasında yəqin ki. Bəli. Gələrəm fil G3 məsələsini deyirəm. Tamam, top qaçanda. Fil F3. Mən bəzi B5 fikirləşirəm. O məqsəd nədir? Mən B2 hücum edirəm, həm də şeydir, at C7 vəzir G8 alə bilərəm. At C7 vəzir G8. Tak, oyun vaxtı düzgün kodu olan ilə vəzir B6 oynanılıbdı, ideyası düzdür, B2 hücum fırsatı, vəzir B5 və mat C7 vəzir G8. Ümumiyyətlə, burada konkret nəyəsə hücum yoxdur ki bizə, vəzirlərin yedə işləncə. Vəzir B6 gəlirəm, normal B2 hücum edirəm də burada. Vəzir B6 geyişindən sonra belə deyir. Ağlar uca B piyadasını normal bir formada qoruya bilmir. Çünki B3 gələ bilməz burada. B3 gəlsə vəzir A5 vardır, C3 piyadası zəif qar burada. Başqa da məcbur at B3 gəlməlidir ki, məsələn, burada əgər C4 kimi biz geyişləsək, gəlsən atı buraxsın D4-də. Həm G6-yı hücum eləsin, həm də atın D4-də möhkəm yeri olsun. Ona görə də burada düzgün geyiş, vəzir B6-yı at B3-ü başqa cür qoruya bilmir. Buna da aydın ki, biz C4 gəlməyəcəyik. Nə oynayaq burada? Mənim A5. A5. A5-ə də belə deyək də vəzir cinanda öz planımızı seçdik. A5 A4 B2 piyadası zəif piyadadır. O piyadaya vurmaq istəyirəm. A5 fil F3 fil E4. A4 geçişi birbaşa yoxdur uşaqlar. Çünki at C1 gəlir D3 hücum edir. B2-ni rahat vura bilmirəm birbaşa. Buna görə gəlin birinci fil E4 ki bu filləri dəyişək. Oyun əvvəlindən demişdim ki bu fillər belə deyək də, D7-dək filimiz bizim zəifini dəyişmək lazımdır. İndi həmin fil ki, cəhib Y4-də güclü fil yaranıbdır. İndi fil Y4-dən sonraki məqsədim nədir? Yenə də gəlmək istəyirəm A4, at C1-də qasında, D3-də fil zərbi də deyil. Buram vəzir B2, artıq bir adamdan oynudam. Ağlar məcbur burada belə bir geyiş gəlməlidir. Gəl top Y2, B2 qorumaq üçün. Gəl at C7, oynamayan figurumuz. Atdı da bir dənə demək olar ki, geridə qalmış figurumuzda. Atımızı yavaş-yavaş aktivləşdiririk. At C7, top D2 və indi gəri A4. Top D2 ucu atın D2 olan xanasında yolunda daha doğrusu bağladı. Gəri ağlar at C1. İndi vəziyyətə belə deyək də, özümüz tez beynimizdə qiymət verin. Fikir verin, ağların burada topu, topları, atları elə durub ki, hamısı bir-birinə bir növ maneçilik verədir. Daha rahat figurları oynaya bilməyir. Yəni ki, qarlar bu A5, A4-dür, fil D3, fil D7, fil B5, fil Y4, fil D3, fil Y4 ideyalardır. Hamısı belə deyək, düzgün imiş ki, ağlar burada yaxşı vəziyyət almayıb ki, bütün figurları sıxılıbdır. İndi fikirləşin görə nə oynamaq olar? Sizcə burada hansı planı kestirmək lazımdır? Mən vəzir A5 sonra A3 ola bilər. Ya da A2 sonra vəzir A5. A2 sonra vəzir A5. Birincisi belə deyək bu qaydanda. Nəsrin, B2 piyadası onsuz zəifdir. Biz o piyadanı necə gəlib A2-dən dəyişdirək. B2 piyadası görə ağlara nə qədər problem yaradı? D2-də top məcbur qabora qalıb. At bayaqdan fırlanır. A1-də 2 top hələ ki hərəkət eləmir.
Birinci o baxımdan baxanda belə deyək, A üst düz deyil. Bəzi B5 şeylər. Onlar arasındadır. Gələrəm vəzir J5. Nə? Vəzir J5. Vəzir J5 nədir? At D3-ə qoymuram. Vəzir B5-dir ora, J5 deyil. Vəzir B5. At D3-ə qoymursan deyəndə onsuz ağlar at D3-ə gəlmək istəmir. Onsuz vəzir B5-ə lap oy deyənlə gəlsənsə fil G2-də gələ bilərəm. Əlim D4 olar. Sonra at D5. D4. Məlum J6 olar. Nə gitti 4-ə baxaq. Yəni D4-ün məntiqi var da atı D5-dən oyuna çıxmaq istəyirsən. D4-də, E-də, S-də, sonra S4 bəlkə də gələ bilərəm. Bilmirəm, alınır, alınmaz tam olaraq. D4-də məsələn vururam E-də, S-də vuranda gələrəm S4. Ki, atı çıxartmasın da B5-dən, D5-dən. Atı 6, əvvəldə fil B4-lər də var orada. Nəm, yəqin ki, ola bilərdi. D4-ü D-yazda keçə bilər. Biraz belə deyək də fikirləşmək lazımdır. Gəlin, biraz deyəsən, oyun yox. Baxa, D4-də. Mənim nə dedib demək istəyirəm. Məncə, D4 vursa, S-də vursa, S-də vurandan sonra vəzir D4 gələ bilər. Vəzir D4 gələ bilməz, gələk toplar dəyişsin sonra. Yox, burada axıda fil Y3 yoxdur elə. Matçat yoxdur. Şey, burada fil Y3 var axı axırda deyirsən, zərrə. Fil Y3. Mənə bildim burada mat vardı. D1-də mat yoxdur ki burada. Məlim, top vururam D2-ni. Fil B6.
Mat yoxdur burada. Elə bildim mən də D1-də mat var da. Yox. Deməli D4-də buna görə olmaz ən azından. Tamam, C6-nı kim demişdi? Məlim mən. Sən kimsən? Hüseyin. Kim? Hüseyin Qəmbərli, Qəmbərli Hüseyin. C6 gəlmək lazımdır, düzdür. C6 ümumiyyətlə burada belə deyək də, C6 vəzir H3 geyişlər oynayaq, indi deyim. Burada qarlar belə bir geyiş oynuyor. Gəlir şah H8. Bu geyişin mənası nədir? Onu sizə başa salın birinci. Qarlar burada vəzirini anlam maksimum üstünlüyü alıbdır. Dediyim kimi filin belə deyək də, C8-dəki pis filin gətirib G4-ə əsas deyə buydu. Bu fili dəyişdirir. A5, A4 ağların fiqurları maksimum sıxışdırıbdır. Bütün topları belə deyək, topların hər ikisi oyunda, fiqurlar da oyunda. At C7-dən istədiyi vaxt oyuna çıxa bilər. Y7-dəki fildə belə deyək, bizim müdafiə edir qara fanlarımızı. Deməli ağlar qaralar vəzir dinamında maksimum üstünlüyü alıbdır. Və burada Rubinstein oyunun istiqamətini tam dəyişdirir. Keçir belə deyək, şah dinamında oyuna. Gəl birinci şah 8. Ağlar oynayır vəzir H6. Ki burada belə deyək də fil C5 kimi geyişlər olsun. Vuruq fil F3, bir dəfə bunu dəyişmək lazımdır. Fil F3, C5 və C5. Bayaqdan belə deyək, şah 8-in mənası, J6 şah 8-in mənası bu idi ki, top C8-ə yol olsun. Birbaşa şah 8 geyişi orada yox idi, biz vəzir F7-lər var. Buna görə birinci J6 gəlmək lazım idi. Vurduq fil F3, C5 və gəlirik C5. Fil C5 geyişi yoxdur, yəqin ki bu görürsünüz. Fil C5, vəzir C5, top C8 var, vəzir tutdu. Ağlar oynayır fil C3. Tamam, yaxşı, nə oynayaq? Mən top C8. Top C8. At Y2. Ben top J6. Vəzir H3. Top C8. Şah H1. Mən J5. Necə? J5 məlum, J5. J5-də doğrusuz. Yox, mən başlan J4. J4. Vurdum J4-ü. Sonra da ən pis variantı fil H4 gəldim. Ağlan J3-dəki fili oynamı iştirak eləmir də oyunda. Siz kimdir bu deyən bu variantı? Zar. C4 bazar. Bu yenə deyirəm. J3-dəki fil heç bir iş görmür da burada. Sən gəlsən J4 bu piyadanı dəyişəndən sonra mən ən azından gəlib fil açdı da o pis filmi dəyişdirəcəyəm. Ən azından. O bir variantları demirəm. F4-ü zəifləyəcəsən, at Y2, at F4 variantları var. J4 ümumiyyətlə mövqe baxımından burada kobud səhvdir. F4. Vurdum Y4. J4. Vəzir F4. Da fil F4. 8. Fil F4-də nə var ki? Top G8. Şah H1. J6. Konkret nə isə görsənirsən, ya elə belə Allah buna deyirsən, vəzir H3.
Mən top C8 gələrəm. İndi məqsədim F4 gəlmək. Top C8 məqsədin F4 gəlməkdir. Tak. Top C8-ə özüm F4 gələ bilərəm məsələn. Ağlar gəlsin F4. Film pis qalsa da orada artıqsa şah H1 fil H4 dəyişdirəcəm də o fili. Rıza da uğurdur. Dərsdə iştirak eləmirsiniz. Burada olanlardan deyirəm hələ şey. Mən gəlirəm D4. Sonra D4-də nə oynamaq olar? Məlim, D4 at E2 olmur. D-yə. Top D8. Top D8. F-yə. Vəzir B2. Başka kimin ne cevabı var? Mənim at D5 gələ bilər. At D5? B5. B5. Kim deyirdi onu? Türkan. B5'den hara gelsin Türkan? Mən şey de sonra D4 gelende piyadalar dersinde A4'da kömək edir. Sonra mərkəzdə oturur. D4'de olsun kömək eləmək ehtiyac yok. Şey, D8'dək topun B6'daki vəzirəm. Hamısı baxırda qoruyacaklar. Mən yenə də da. Yenə də deyəndə artıq gedişdə deməli. Düzgün geç burada D4'dür. D4. D4 gedişindən sonra belə deyək. Burada ağlar, yəni marşal məcbur qalır. Figuru 2 piyadaya qurban versin.
Çünki D4 C3-də məsələn, Zəhri dediyi kimi at G3 kimi C3-lər oynasa, burada D2 C3-lər var. Ki məcbur toplar dəyişiləcək. Yəni burada birinci hətta D2 birinci top D8-ə EF də var da şey. Nədir? Zəhri. Top D8, top D8 yox şahdır. F2 vəzir B2. Belə C3-lər var ki, oyunu qarılar rahatçılıqla udur. Ki bütün piyadalar burada hamısı təkdir, hamısı ayrıca bir adacıqdır, yəni oyunu uzur ağlar. Ha, burada ağlar məcbur qalır D4 geyişinə, figuru qurban verir. Ki D4, ağla vurur 7 və nə oynuyoruq burada? F4. F4, figuru tuturuq. Amma ki figuru alsaq da bunu belə deyək, udmaq hələ ki o qədər asan deyil. Məsələn, burada fil F4 vurmaq olar. Ağlar oynayıbdır burada at G2. Fil F4-də nə vardı? Yəni, niyə fil F4 vurub 3 piyada eləmir bu? Mən fil F4-də G, bəzi F4 vursa əgər, top G8, şaha qatında fil G5 var. Düz. Fil F4-də uşaqlar, nəsin dediyi kimi JF, vəzir F4, top G8 də olar, birbaşa fil G5 də olar, nəsin? Fil G5 də var birbaşa. Nəsə ki, belə bu variantla nədir o? Ağlar, qaralar oyunu udur. Buna görə hələ ki, F4 keçinə fil F4 vurmaq olmaz. Piyadan birini almışam, indi figurumu çıxıram oyuna. Gəl ağlar, at G2, F vurdu G, H vurdu G. Birisi də həmişə mərkəzə tərəf vurmaq lazımdır. F-şə geyişinə ümumiyyətlə baxmaq olmaz. H vurdu C. Tak, gəlik vəzir C6. Məqsədimiz nədir? F-3 piyadası təh piyada, da o piyada zəif piyada eləyək. Vəzir H5, o piyadanı qoruyacağım hələ ki. Çünki şarj G2, G4-lər var idi orada. Top F8, şarj G2. İndi G4 yoxdur, vəzir G4 geyişi var. Və oynayıram vəzir G8. İstəyirəm vəzirləri dəyişəm burada. Sonra artıq figurla yavaş-yavaş oynudum haradasa. Vəzir G4, vəzir G6, axır ki vəziri Şahçinyana keçirdim. Top H1. Tak, yaxşı. Qarlarla nə oynayarsınız indi? Maddə 5. Maddə 5 deyəsə. Maddə 5, C4. Mənim C4 gələk ki, Maddə 5-ə C4 olmasın da. Ay, sağ ol. Qarlar belə bir güclü geyişi var. Qarlar öz yer C4. Və D5 xanasının tamamilə qarların belə deyək, atı üçün ayrı ki, növbət geçirəcəm at D5, bu atı oradan heç bir piyada, heç bir figur çıxarda bilməz. Güclü geyiş C4, vəzir E4, istəyirik vəzirləri dəyişək də burada, yaxşı, indirə oynayaq. Vəzir E4 buraq, yoxsa, nə biləm, siz təşkil elədiyiniz gedişi oynayaq. Və B7 də zərbə lazım. Necə? Mən vəzir E4 vuruq. Vəzir E4, F-Y. F-Y-dən sonra gözüm D5 keçdə bu düşü oynayacaq. Mən vəzir F-7 çəkək. Vəzir F7 çəkək, vəzir
F7, top D1 mesela. Benim vezir F5 oynuyor. Sen de vezir F5 dersen. Ben vezir F7'ye top D1 dediz. Aha, top D1 dedim. Vezir F5. Yeni de gəlirəm top D1. Oynamayan figurda gətirəm, orada oynadım. Adasa. Top D1. Так, ну не. Sen orada ne vurdun? Ben de gelebilir adam. Neyse. Başka? Ben vəzir F7 gələrəm. Vəzir F7. Sadiq iştirak eləmsən yaxşı. Rıza yox düzə. Uğur. Vəzir F7 gələrsən. Vəzir F7 top D1. Mənim vəzir F5 top D1-ə at D5. Top H6. Burada düzüncədir uşaqlar. Gəlmək lazımdır. Şarj yetdi. Gəlir şarj yetdi. Yəni burada B7 piyadasının belə deyək, ağların vurmağında heç bir problem yoxdur. Birincisi bu topun asılmazından çıxırıq. Vəzir cavabı vursa şarj cavabı vuracaq. İkincisi burada vəzir B7 vuranda gəlir at D5. Bağların artıq vəziri belə deyək, qar vəzir cinahında, yəni şah cinahından uzaqda qalır. Biz rahatlıqla şah cinahında öz planımızı keçirdə bilərik. Gəldi at D5 və indiki məqsədimiz nədir? İndi qarlarla biz istəyirik gələk G4. Göz bu geçi. Növbət keçi istəyirik qarlarla gələk G4. G4 gələndən sonra G4 xanası tam boşalır. Sonra vəzir G4 falan belə deyək de, orada oyunu durur. Buna görə də ağlar özü gəlir burada G4. Yaxşı. Yenə də qarlarla necə oynayaq? Vəziri oyundan kənarlaşdırdı, qaldı vəzir cinahında. Top F7. Vəzir F7.
getdi. Vəzir F getdi. Bəli. Bu baş 3. Mən şah H3. Yox, top H3. Məlum, mən top F3 fikirləşirəm. Fikirləşsən, deyirəm, top F3-ə... Məl top F3. Məlum, nə oynayıraqlar, vurdum şey F3. Top F8 şah. Şah J3. Vəzir Y4. Top F1. Mən top C7 gələy. Vəzir B5, fil D8, vəzir A4-da top C7. Top H3. Mən top F3 vura bilərəm. Top H3-ə? Top F3-ə vəzir Y4. Sonra açıya bir qayıtmıram. Mənim top F1-ə bayaqçı variantda vəzir F3-ə gələrəm. Şah. Vəzir F3, şah H2. Şah H2-yə də gələrəm. At F4. Vəzir F3-dən sonra yəqin ki, ucuz asılım da. Tamam, mən vəzir F7-yə top H3-ə gələrəm H5. At şey 3. At şey 3, at F4. Ben vazir F7'de Vəzir F7. Nəyə məcbur atışa bir gəlməliyikdir Vəzir F7-yə. Müəllim, top C7 planında top H3 gəldikdən sonra H5 gəlmək olar. Top C7, vəzir B5, nə idi planı onun bir dedi? Fil D8. Fil D8, gözlə də burada. Onu mən deməmişdim. Ona görə deyirəm mən. Fil D8. Vəzir A4-dən oynayırdı, top F7. Bəli. Top H3-də gəlsiniz H5. Orada nə vəzir C2, vəzirlər dəyişə də bilərəm.
Burada biz necə artıq fiqur var da, onsuz qaralar bir belə deyək də formadan nətəsə fırladı bu oyunu udmalıdır. Sadəcə keçici tezi vardı. Vəzir B5, vəzir A4. Burada yenə demək istədiyiniz variantda top F7 ən azından vəzir C2 qayıda bilər. Ki vəzirləri dəyişib sonra atı gələrəm C3-ə. Və yaxud H5-ə top H5 qırıb sonra yenə atı C3-ə. Top H5 yox, CH problemlərəm H5-ə haradasa. C4-də top C3 oynayacağım. Yani burada bir çox formada yenidirim. Belə deyək də, topa 8 də gəlsək, top B8 deyasından vəzir tutmaq. Yani vəzir cinahındakı oyun oynamaq deyasından oyunu haradasa fırladı vurmaq olar. Amma biraz geci tezi var da. İndi burada figura qarşı iki piyada vardı. Amma hələ ki, heç fil oynamır. Heç bir iş görmür. Və açılmazdadır. Məlim, vəzir F7, top H3, at F5 yanı olar. At F4-də, at F4 vururam. At F4-də, at F4 vursa, vəzir F4. Vəzir Y7 vəzir. Y7 vura bilmir, F7-dədir vəzir. Top D7 qayda, top D1. Vəzir F7. Mən top 5. Bir deyin. Nə deyirsiniz? Bir deyin. Vəzir F7. H5. Şimdi vəzir F7 sonra C şahlarındır. Bir de top H3 gəlsəz. H5 gəlir. H5, CH. Ayaqdan hamısı H5 tutmuşsunuz? J5. J5 yox, J4, top J3. Şah H8. Nə H8? Şah H7. Şah H7. F4. Tamam ki. At F5. At F4. F4. Ne? Vəzir F4. Vəzir Y7. Top F7. Figurumu neye verdin ki başa düşmədi? Vəzir C5. Vəxt vəzir Y6. Şahşi edeceğim sanırım. Özüm durdum. Doğru oyuna geldim durdum. Tak. Biz 1-2 dəqiqədə fikirləşin. Sonra keçək oyuna. Vəzir A4. Vəzir A4-dən top C7-yə vəzir D5. Amma at F4 gəlir. Vəzir B5. İndi ya top C7-dən sonra? Top C7, vəzir B5, sonra at F4. At F4, at F4. Yəqin ki, top F4 vurasın, vəzir A4. Top C, F7. Fil var axı G7, deyil ki. Aman da G. De.
Mən A3 gələrəm, B-A-ya top B8, vəzisə 6 top B1. Topu dəyişmək. Vəzir C6 top B1-ə vurdum. Top B1, vəzir B1, vəzir E6. Şu ağlara şanslar verdim. Ağlar uçuş oynuyor. Mən vəzir E1-ə nəcələrsiniz? Nəyə? Vəzir E1. Vəzir E6-dan sonra vəzir E1. Bəli. Vəzir E1. Vəzir E1-in məqsədi nədir? Şey, top B2-i qoysa məsələn nə var? Top B2-yə vəzir E2, top E2-yə atıfdır. Vəzir E2. O da şahım yoxdur. Yaxşı. Vəzir E1-ə onda vəzir D5 gələrəm. Vəzir D2 vurasan yəqin ki, gələrəm vəzir D7. Vəzir E2. Vəzir nə? E2. Top artıq. Vəzir E7. Top F7. Vəzir G5. Ya bu variant məcburi variant deyil, nəsrin. Dostu, ümumiyyətlə, topları gəlib orada dəyişdirmək, ya altı piyadasını vermək, məlum nə qədər düz olar. Tak, başqa variant olan yoxdur. Ümumiyyətlə, belə çıxır ki, hamımızın taktikası çox zəifdir. Bu da heç bir biz Sadiqdən başqa top F3 C2-ni təsdiq eləmədiniz. Oyun vaxtı burada vurulubdur top F3. Səhv deyirsiniz, heç bilmirəm bu variantı baxdınız, fikirləşdiniz. Sadiqdən başqa heç bir biz təsdiq eləmədiniz. Axıra kimi bu variantı hesablamaq lazımdır. Vuruq top F3. Ağlar əgər şey F3 vursa burada, gəlirik top F8 şah. Bağlanan burada 2 C2 var. Şah G2 və şah G3. Tutalım ki, şah G2 gəlsə burada, gəlirik vəzir E4 şah, şah G1, vəzir G4 şah. Növbəti piyadan vurduq. Gəlməli də at G3, gəlirik top F3. İndi top H5, məqsədim belədir, H5-H4-dür. Və H5-H4-dən qaralar, daha doğrusu ağlar heç cürə qoruna bilmir. Mən şah F1 gəlsəydi nə olardı? Mən at G3-ə yeni şah F1 gəlsəydi nə olurdu? F1-ə yəqin ki, mən at G3. At G3-ə şah E1 var axı. Ondan olurdu. Şah F1. Şah F1. Gəlin biraz tez baxaq şöyle. Şah F1-ə nə var? Vəzir F3. Vəzir F3 yox. Vəzir F3 gərəkdir. Nəsə üçün? Bəli. Sonra at G3 istəyirəm. Həm F2-də mat, həm də at G3. Hə, burada deməli vəzi G4-də şarj G1, vəzi G4, at G3 və gəlirəm top F3. Və məqsədim nədir? H5, H4. Bunun qarşısını heç sürə belə deyək, qarlar ağlar ala bilmir. Niyə birinci top F3 gəldim ki, H5 gəlişini ağlar top H5 vura bilməsin. Ki, top H5-ə top G3 şahımız olsun. Buna görə birinci top F3 lazımdır, sonra onsuz ağlar burada heç nə eləyə bilmir, çıxmaqdadır demək olar. H5, H4 onu rahat durduram. Burada vəzir yeri 3 şaha, daha doğrusu top F8 şaha, bir də ağlan belə bir geyişi var, şarj yeri 3 elə bilər. Yenə də gəlirik vəzir yeri 4, sadiq. Top F1 və top F3 şah, belə bir şah vardır. Şah H2, vəzir yeri 4. Top H3 mat istəyirəm. Ağlar məcbur gəlməlidir, at H3, buna da belə bir... Mən buraya qədər hesabladım. At H3-ə şey F7 görmək lazımdır. Qarlar oynayır şey F7. G7-dəki fili qorudum və növbət geyiş gəlirəm at F4. At F4-dən... Mən burada hesablamışdım. Hesabladın, amma demədim. At F4-dən önce ağlar heç sürə qoruna bilmir. Ta. Bu da belə, şarj 3 variantında belə olur.
Və oyun vaxtı top fikir işinə ağlar oynayıbdır. Vəzir C8. Gəlirik vəzir E4. Şah C1. At E3. Məqsədim top C3, sonra vəzir C2 mat eləməkdir. Top aşı C2 də yoxdur ki, burada görsüdə qarılan vəzir C1. Belə mat gedişi vardı. Ağlar gəlir at C3. Top C3. Fc, vəzir B1 şah, Şf2, at C4, şah E2, vəzir E4 və bu geçdən sonra artıq belə deyək də, nədə oldu? Ağlar təslim oldu. Yəni, həm H1-i vururam, sonra vəzir E4 qaydıram, hamısı templə şah. İstədiyim vaxt Şf7, at E3, yəni oyun rahatsızlığından duram. Ümumiyyətlə, vəzir atın hücumu həmişə çox təhlükəli olur. Vəzir E4 keçdikdən sonra artıq ağlar təslim olubdur. Tak. Evə səhv eləmirəmsə məsələ vermişdim. Bəli. Tapan var. Mən mən fikirləşdim üstündə, amma yəni qaralarla yəni heçtə olurdu. Yəni heçtə tapdım da, yəni uduş tapa bilmədim. Hansı məsələ? Bir də deyim baxaq. Bəli, mən heçtə tapmışam. Mən şah. Şah nə? F2. Aha. Vəzir F1. Bu məsələyə yadıma düşür. Adlar belə durmuşdur. Şah G8-də yoxsa G8-də olmalı? Mən G. İşte 6. Bunun düzü cavabın... Cavabın deyəndə bunu heç özümdə tapmamışdım. Belə deyək də, ümumi baxıb planı görüb keçmişdim. Yaxşı, başqa evdə bu məsələyə kimlər baxıbdır? Müəllimən keçən dərs yox idim, bilməmiş. Müəllimən də baxmışam, amma heç sizə tapmışam. Zərrin sənsən? Bəli. Zərrin baxıb, nəsrin baxıb başqa? Heç kim baxmıyıb da, belə çıxacaq başqa. Mən keçəndə siz yox idim. Bildim də, yox idim. Sən yox idim, digərlərdə baxmıyıb. Keçən dərs məsələ verəndə, hanı Zahik yoxdur, biri yoxdur. Amma deyirdi ki, artıq vəzir var, oyun udulur. Heç kim burada görmürdü ki, şah D7 idi yazılır. Şahı gətirəm D7-yə və orada... Mən bağlayana görə. Siz böyük ehtimal fil deyik kimi variantlara baxanda Şeyf 8, Vəzirə 1, Şahi 8, Vəzirə 8, Şah D7. Bu veçədir, bu variantı bilirsiniz. Ağlar nə oynayır oynasın, Vəzir buradan çıxsa da gələcəm yenidə Şahi 8. Yəni belə-belə nə oynasaz, ancaq Şahla oynayacaq. Belə, nə biləm, Vəzir B1, Vəzir C6 kimi ideyalarınız yoxdur, hamısında Şahi 8-dən saxlayıram. Yəni, ona görə də belə deyək, artıq vəzir də olsa oyunda bunu udmaq o qədər də asan deyil. Yəni, bu məsələni də sizə vermişəmsə, hər halda artıq vəzirindən verməmişəm ki, siz eləyəsiniz. Bəs yaxşı, necə oynamaq olar, hansı plan kestirmək olar? Mənimə deyim. Deyə görək, Sabiq. Mən vəzir E2. Deyən nədir? Mən əgər o fillə C1-i vursa və fili digər yerləri seçsə vəzir A2 kimi. Vəzir A2. Fil C1 vurmaz, şəhv 8 yazıq da. Hələ olsa fili vardır, nə olsun ki? Nə? Fili vardır, pat olmayacaq ki. Şəhv 8 yazıq da, fili şey eləməyəcək ki, Fil səbir vurmayacaq da, gətirəcək deyək deyə, sən də onu vuranda həccə olacaq da. Gələrəm vəzir deyək. Məqsədi nədir? Vəzir az şəhəm, əzirəm. Şahib 8, şahib 8 gəlsə də vəzir 6. Yox, vəzir 6 yox. Vəzir az şəhəm. Şahib 8. Fil açan, fil səbirəm var ki. Fil B4, fil A5 ola bilər. Bəli.
İlçin cilə deyirəm. Vəzir D3-ə fil B4 məsələn. Sonra fil A. Fil B4-də sonra B piyada hərəkət edə biləcək. Ax fil C1. Fil B2 olar. Fil B2. Müəllim, fil B2 olar. İdeyan nədir? Vəzir A1, vəzir A8. Fil C1 gəlir axı. Onda da fil C1, fil C1 gəlir. Ümumiyyətlə, vəzir D3 C2-nə fil C1 var da, C2-in düzdür. Mən hara gəlsə fil qabağımızı kəsirək. Vuruq fil A3 qoyuram da, hara gedəcəyiz böyük ehtimal. Bəli. Belə deyək də, qarların məqsədi hazırda fili A3-ə gətirməkdir. Fili A3-ə gətirəm, sonra yəqin şahada deyil deyə gətirəm heçsə də. Üç dəqiqədə baxın. Olmasa onsuz məsələ yenə qalacaq evə. Onsuz görəm ideyaya görə nə olacaq ya yox. Mən fil A3. Tamam, özümüz fil A3 yəri. Sonra da vəzir A1. Fil A3, fil C1. Vəzir D3. Vəzir D3. Şeyf 8 gəlir. Aha, şeyf 8. Ha, vəzir vurdu B5 ola. Vəzir B5, fil B5. Ha, S6. Fil S6. Ha, B5. Nə, B5? Bəli. Fil B5. Fil vurdu D2. Sonra, şey F8. Ha, şah Y3. Demə, o necə odasın? Şah Y8. Mən tapdım. Buyur. Mən vuruq fil D2, şah Y8, vəzir A1. Şah Y8-ə də gəlirik. Vəzir A8. Şah D7-yə də vəzir A7. Şah yenə Y8-də vəzir B8 şah. Şah S8 gəlbək də, vəzir A7-yə. Yəni, hər halda. Mənim şahsi 8 gələndə də mənim oynayarıq məsələsi fil Y3. Gözləyər şahın çəksin. Çəkdim Nə oldu? Mən vəzir D1, sonra B3, A1-də vəzir A3-dən sən. Vəzir D1-ə vuram fil C1, sonra da qoyuram fil A3. Mən fil A3 gələndə vəzir A1 gəlir. Şeyf 8.
Şahı gətirəm deyir nəsə ki. Bir de üç olar, bir de iki. D2 şey F8. Mən şah Y1. Şah Y8. Mən şah D1. Şah D7. Mən şah C2. Bir de yan nədir? Mən hazırlan hep kızı verdim daha. H B3 gətir, sonra vəzir D3. Sonra? Mən şah D7 də olanda mən vəzir cavatı vuracağım. F şey. Şah mən şah F şah Y8-də də olsa mən vəzir B5 vururam. Yox, bildim mi? Vəzir C6 vurdun, F5 vurdun. Yaxşı uşaqlar, bu məsələn kim yox idisə keçən dərs, hamı yenə yazsın evə ya da screen eləsin. Deyə bilərəm. De, sən də deyib qaraq, yaxşı. Mən vəzir D1. Vəzir D1 şey F8. Mən vəzir B3. Fil C1. Mən vəzir A2. Fil A3. Yaxşı, bunu yazın evə ya da screen eləyin. Eyni istəyirəm. Ya bu ümumiyyətlə heç bir biz ideyasını görmədiniz. Maraqlı məsələdir. Ona görə elə ki yenə də vaxt verirəm. Vaxtınız var. Çalışın tapın. Gələndə sizə də bunun cavabını sizdən soruşacağam. Tak, başqa bugünkü dərsimiz bu qədər. Gələn həftə ufamamda o bir həftə inşallah bunun cavabını soruşacağım. Çıxa bilərsiniz, sağ olun.